Şanti Thomas'a ikinci dərəcəli döş xərçəngi diaqnozu qoyulanda o özünü tamamilə itirmişdi. Ağlıma gələn ilk fikir bu oldu ki, mən öləcəyim. Düzgün müalicə alan bir çox qadın bu xəstəliyin qarşısını ala bilib. Lakin həkimlər üçün 50-dən çox dərmanın arasından hansının sağaldacağını bilib seçmək çox çətindir. Başqa bir problem də var. Xərçəngin qarşısını alan dərmanların tərkibində zəhərli maddə çox yüksəkdir. Hazırda xərçəngə qarşı düzgün dərmanı müəyyənləşdirmək tapmaca oyunu kimidir. Vanderbilt Universitetinin alimləri şiş əmələ gətirən hissəciklərə qarşı organoid adlanan lazerdən istifadə edir. Araşdırmaçı Alex Walsh Skype vasitəsilə danışır. Organoidlər şişin çox kiçik hissəcikləridir ki, biz onları petri qablarında yetişdiririk və onların diametri 100-dən 300-ə qədər mikrometr olur. Onlara kollagen geli verilən zaman xərçəng hüceyrələri insan orqanizmində olduğu kimi böyüyür. Onlar təbii fluorescentdirlər. Belə ki, alimlər xərçəngə qarşı dərmandan istifadə edərkən, bu dərmanın fluorescentə nə dərəcədə təsir etdiyinin şahidi ola bilirlər. Professor Melissa Scala aparıcı alimlərdən biridir. Bizim məqsədimiz səmərəsiz müalicə üsullarını ləğv edərək ən effektiv dərmanları üzə çıxarmaqdır. Onun sözlərinə görə əsas məqsəd döş xərçəngi olan xəstələrin müalicəsidir. Biz döş xərçəngi olan xəstələrin çoxunun ilk dəfə müalicəyə müsbət reaksiyasını görürük. Melissa Scala deyir ki, növbəti addım xəstə üçün hansı dərmanların işləyəcəyini düzgün proqnozlaşdırmaqdır. Ümid var ki, hazırda üzərində işlənilən terapiya üsulu 5-10 ilə praktikaya qoyulsun. Bu isə o deməkdir ki, Santi Thomas kimi xəstələr diaqnozlarının avtomatik ölüm hökmü olduğunu düşünməyəcəklər. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.